Dindarlar ən yaxşı halda daha çox əmələ fikir verirlər. O da yaxşı halda. Zikrə, duaya, əmələ diqqət edirlər. Amma təfəkkür eləyənlərin sayı azdır. Və bu bir bəladır. Zamanə də elə tərtib olunub, elə nizamlanıb, elə düzənlənib ki, insanlara düşünmək fürsəti vermir. Həyat çox sürətli olub və insanlar düşüncə baxımından tənbəlləşib. Sanki belə bir düzən formalaşıb ki, insanlara düşünmək fürsəti verməsin. Və bu çox önəmli mövzulardan biridir. Peyğəmbərlərlə qarşı cəbhənin davası bunun üstündə olub. Peyğəmbərlər düşünün deyib, digərləri düşünməyə imkan verməyib. Ona görə də bəşər hələ də öz yolunu tapa bilmir. İnsan düşünməli, ilk növbədə özü haqqında düşünməlidir. Adamların çox əstəğfurullah deyir, istiğfar edir, tövbə edir. Soruşsun, nəyə tövbə edirsən? Deyir, günahlara. Günahlardan tövbə edirəm, günahlardan bağışlanmaq istəyirəm. Günah nədir? Günahın mahiyyəti nədir? Niyə etdim? Nə çatışmır məndə? Bu həqiqəti, bu suala cavab axtaranlar azdır. Hamı gedir, deyir, ilahi, bağışla məni, mən günahkaram. Bu tövbə deyil. Tövbə budur ki, insan özünü təftiş edə, bilə niyə etdim, nə dərdim nədir, nə çatışmır. Ax, təbii halda insan günah etməz. Nə çatışmır, nə istəyirəm ki, günahda onu görürəm. Ona görə buyurur, və Allah la yəncu minə zəmb illa mən əqərrəbi. And olsun Allaha ki, etiraf eləyəndən başqa heç kəs günahdan nicat tapmaz. Günahdan nicat tapmağın yeganə yolu, günahı etiraf etməkdir. Günahı etiraf etmək bu deyil, bağışda mən filan işi gördüm, üzr istəyirəm. Mənası bu deyil. Mən qeybət eləmişəm, mən yalan danışmışam, mən söyüş söymüşəm, mən nə bilim filan işi görmüşəm. Allah soruşur, niyə elədin, niyə, nə səbəbə? Onu tap, özündən soruş, niyə axı, dərdim nədir? Bu vacib mövzulardır. Zəmanənin səs-küyü, pul, para, imkan filan bizi bu ana mövzulardan uzaqlaşdırmamalıdır. Bizim dünyada da tərəqqimiz, ahirət saadətimiz də bu mövzulara bağlıdır. İnsan səbəbin axtarsa, mən keçmişdə də bunu demişəm, hər bir əməlin kökünə gedib çıxsa görərsən, həsəd çıxır, təkəbbür çıxır, tamahkarlıq çıxır, hərisliyi çıxır, şöhrət pərəsliyi çıxır. Və xeyli xüsusiyyətlər çıxır ortaya. Və gedəsən, etiraf edəsən, deyəsən, ilahi, məndə filan adama qarşı paxıllıq var. Məndə filan şeyə qarşı rəğbət var. İstiğfar onda məna kəsb etməyə başlayır ki, insan başa düşür, neyniyib və bu nədən qaynaqlanır və onu Allaha izhar edir, deyir. Onda onun halında dəyişiklik yaranır. Yoxsa gedin, ilahi, məni bağışla, mən günahkaram. Bu tövbə deyil. İnsanın öz əməllərinin kökünü tapması, onu təkrar-təkrar etiraf etməsi onun tövbəsinin qəbuluna səbəb olur. Yoxsa bilməsə, elə ümumi tövbə eləsə, mütləq yenə qayıdacaq günaha, yenə qayıdacaq. Buradan tövbə edəcək, yenə qayıdacaq bizim kimi. Eyni günahlar, illər boyu biz tövbə edirik, yenə qayıdırıq. Çünki biz bilmirik axı, bu nədən qaynaqlanır, bununla məşğul deyilik ki, bu xüsusiyyətin özü nədir? O xüsusiyyəti tapmayınca, onu aradan aparmayınca təkrar-təkrar insan o günahlara düşür. İnsan gərək öz içində hər əməlin kökünü tapsın, bu işlərlə məşğul olsun. İnsan özünü təftiş etmədən tövbə eləməyinin anlamı yoxdur. Dua, münacat, mühasibə olmadan təsirsizdir, mənasızdır. Dua edirsən, əvvəl bir bax gör nə istəyirsən, istəyin arzun nədir? Nə istəməlisən ümumiyyətlə? Arzun nə olmalıdır? Biz dindən bu hissəni çıxartmışıq, düşünmədən avtomatik əməl edirik, ona görə heç yana çata bilmirik biz.
Heç bir uğur qazana bilmirik, nə dində, nə dünyada. Çünki özümüzlə məşğul olmuruq. Mən keçən dəfə dedim, hesab kitaba özünü çəkmək təqva əlamətidir. Əl-əl-əssalam ölüm yatağında vəsiyyət eləyir. Görün, bu din nə qədər qəribdir oradan biz müsəlmanların içində. İmam son sözlərində nə deyər? Ən vacib sözlərini deyər. İki söz deyir, əsas önəmli sözlərdən biri buyurur ki, Usikuma bittəqvallah və nəzmə əmrikum. Sizə təqva və nizamlı olmağı tövsiyə edirəm. Nizamlı olmağı. Dindar insan kimdir? Dəqiq, nizamlı, uğurlu insan. Nə vaxta qədər bizim gözümüzdə dindar deyəndə namaz qılan, dua oxuyan, saqqal saxlayan, təsbih çevirən adam gələcək, bu stereotip bizim zehnimizdə olacaq, biz din tanımamışıq. Bir insan inanclıdırsa birinci əlaməti həyatda bax gör nə qədər uğur qazanıb, nə qədər sözün üstündə möhkəmdir, nə qədər saat kimi dəqiqdir. Bu dəqiqlik inanc əlamətidir, iman əlamətidir. Deyirlər, bəs imandan uzaq olan adamlar qərbdə, şərqdə buna nail olublar, bizdə yox. Bilirsiniz, təqva, nizam təqvadan qaynaqlanmalıdır ki, dəyər tapsın. Biri var, səni kənardan qanunla mühasirəyə alıb, nizama vadar edirlər. O da bir çıxış yoludur, amma dinin arzuladığı çıxış yolu deyil. Qanunun yükü çoxaldıqca əxlaqın yükü zəifləyir. Daxildən tənzimləmə mexanizmi olmalıdır. Ona görə əl-əl-əssalam buyurur ki, Usikuma bittəqvallah və nəzmə əmrikum. Təqvalı olun və nizama sivadar edən amil daxili amil olsun. Xarici amil yox. Xarici amillər vasitəsilə islah olan dünyanı gördük. Bax, budur dünya. Qanunlar vasitəsilə nizamlı olan Avropanı gördük. Dünyanı gördük. Bu inkişafın nəhayətidir və bu nəhayət bu mənada yox ki, sonudur. İnkişaf gedəcək, amma model olaraq budur. Vəssalam, insanlığa bunu bəxş edə bildi. Amma din həmin o nizama, ondan da daha dəqiq nizama daxili tənzimləmə mexanizmi təklif edir ki, həyatı şirinləşdirən insanlar arası münasibəti tənzimləyən budur. Biz buna fikir verməmişik. Biz təqva deyəndə ancaq günahdan çəkinmək nəzərdə tutmuşuq. Və bu olmadan günahdan çəkinmək də mümkün deyil. Təqva dəqiqlikdir, nizam intizamdır, uğurdur, müvəffəqiyyətdir. Təqvanın ən başlıca əlaməti budur. Və mən buna biz əməl etsək də, etməsək də, Allah ömür versə, ölənəcəm bu barədə danışacam, yorulmayacam. Çünki bu müsəlmanların qulağında olan o pas gərək tökülsün. İllər keçsin ki, biz nəhayət dinə baxışımızı dəyişək. Dindarlığın meyarı ilk növbədə dünyadadır. Bilirsiniz, biz nəyə görə bu dünya mövzularına, bunu keçmişdə demişəm, söz gəlib yenə də deyirəm. Bilirsiniz, niyə dünya mövzularına önəm vermək istəmirik? Çünki burada bütün gizlətdiyimiz hər o xarablıqlar üzə çıxmağa başlayır. Yadınızdadır bu barədə danışmışdır. Qoy din ahirətə aid olsun ki, bilinməsin kim imanlıdır, kim imansız. İndi bilinmir axı. Din ahirətə aiddir, hamı özünü imanını göstərir. Amma deyəndə ki, dinin, inancın göstəricisi dünyada onda çoxunun xoşuna gəlmir. Çünki üzə çıxır axı bunun təqvasızlığı. Bu işə vaxtında gedə bilmir, bu dərsində uğur qazana bilmir. Onu imanın adına yazmırıq axı biz. Onu imandan ayırmışıq, bu da özünü imanına aparır, gedir məsciddə oxuyur, dua oxuyur, ağlayır filan. Biz də deyirik, maşallah, bu nə imanın adamdır? Yox, din deyir, iman göstəricisi dünya həyatının uğuru və nizam intizamıdır. Çox zahiddiyə özünü vuranların bu mövzu xoşuna gəlmir. Çünki bütün gizlətdikləri o mənfiliklər üzə çıxmağa başlayır. Bu indi dindarlığını ahirətə aid edir. Ahirətlə bağlayır, indi də bilmək olmur, hələ ahirətdə bilinəcək. Yox, adamın dünyasına bax, ahirəti də bəllidir. Bunu çox demək lazımdır ki, insanların dünyasına bax, ahirəti də bəlli olsun. Ki, hansı dəstəyə aid olacaq ahirətdə. Mühasibə bu dəqiqliyi yaradır insanda. Mühasibə insanın duasına, əməlinə, təvəssülünə məna verir. İmamların qapısına gedirik, kimi, bilə əvvəl kimi, hansı sifətlə gedirik? Biri gəldi İmam Cəfər Sadıq ə.səlamın yanına, dedi, mən sizi sevənlərdənəm. Dedi, hansı sevənlərdən? Bizi sevənlər üç dəstə insandır. Yəni, onun düşüncəsini işə salır ki, kimliyi müəyyən elə. Kimsən, nəsən, hansı dəstədənsən, bizi sevənlərin hansılarına aid adamsan?
İnsan ümumiyyətlə mühasibə etmədən, özünü hesaba çəkmədən xalis niyyətə çata bilər? Necə ola bilər, mən başa düşmürəm. İnsan gərək zəifliklərini bilsin ki, niyyətini qarışdıran nədir ki, ixlaslı ola bilsin də. Biz əməl edirik, ixlasa çata bilmirik. Niyə? Çünki özümüzü tanımamışıq. Bu ixlasıma zərbə vuran, niyyətimi qarışdıran hansı xüsusiyyətlərdir? Onları müəyyən etməliyəm. Ona görə deyir, leysə minna mən la yuhasib nəfsəhu fi kulli yevm. Bizdən deyil o kəs ki, hər gün özünü hesaba çəkmir. Özü ilə xəlvət eləmir. İnsanın ən çox tanımalı olduğu varlıq insan özüdür. İnsan özünü mütalə etməlidir. Gününün bir hissəsini buna aid eləməlidir. Buna ayırmalıdır. Vaxt ayırmaq lazımdır. Vallahi çox təhlükəli nəfs var bizim içimizdə. Ömür də keçir. 40-a çatandan sonra ümumiyyətlə çətinləşir. Get-gedə, bilirsiniz, uzaqlaşırıq, məqsəddən uzaqlaşırıq. Çünki özümüzlə məşğul olmuruq. Mexanizmi nədir? Mexanizmi özünü təftiş eləməkdir. Nəfs imkan vermir, 100 dənə bəhanə gətirir. Belə bir nəfs var bizim içimizdə. Gəl onu oturdasan yerində. Ki sakit səsin çıxmasın, mənə mane olma. İmkan verməyə o bizə bəhanə gətirsin, üzür gətirsin. Adam oturur özü ilə danışmaq, o mane olur, 100 dənə bəhanə gətirir. Adam öz-özünə deyər ki, bağışlayın məni, deyər, biraz kişi ol. Özüvə heç olmasa münasibətdə kişi ol. Səmimi ol, deyən ki, bax, bu namərtliydi sən eləyirsən. O imkan vermir insana. Peyğəmbərlərdən biri şeytandan soruşdu ki, insanlara nə vaxt hakim olursan? Dedi ki, birinci günah eləyəndən, bir dənə günaha vadar edirəm, sonra o mənimdir. Necə yəni? Bilirsiniz necə? Bir dənə günahı ki, elədi, başlayır özünü müdafiə eləməyə. Vəssalam, xarab oldu. Başlayır özünü müdafiə eləməyə, nəzəriyə yaradır, nəzəriyə uydurur. İnsanlar özünə bəraət qazandırmaq üçün bilirsiniz nə qədər izmlər uydurublar. Bilirsiniz nə qədər nəzəriyyələr yaranıb, insanların öz əməllərini, çirkin mahiyyətini yozmaq üçün, özünə bəraət qazandırmaq üçün. Adam özü özünə üzür gətirir. Və sonra nəzəriyyə sahibi olur. Bilirsiniz nəyə görə? Bir dənə pis iş gördü. Kişiliyi çatmadı. Bağışlayın, mən hərdən bu sözlərdən istifadə edirəm. Çünki insan gərək özünü bəzən belə məzəmmət eləsin. Kişiliyi çatmadı, etiraf eləsin ki, mən səhv eləmişəm. Bu kişiliyi mərdli istəyir. Dinən də bunu denən ki, mən səhv eləmişəm. Bunu demədi, nəzəriyyə yaratdı. Filan şeyə görə, filan şey. O filan şeylər yığıldı, oldu bir dənə həyat fəlsəfəsi, ömrünü zay elədi. Nə var, nə var, bir dəfə bir əməlinə bəraət qazandırmaq üçün bunu elədi. Özünü xarab elədi. Quran buyurur ki, bu ayəni yadda saxlayın. Bəlil insan alə nəfsihi bəsirə və ləv əlqa məazirə. Buyurur ki, həqiqətən insan özü özünü yaxşı tanıyır, baxmayaraq ki, üzür və bəhanə gətirir, baxmayaraq ki, 100 dənə üzür gətirir. Yəni, insan düşünsə, özünü tanıyar. Özünü tanıyar və nəfs imkan verməz ki, nəfs ona bəhanə gətirsin.